Elhamdülillah nahmeduhu ve nestaînuhu ve nestağfiruh ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlilhu fela hâdiye leh. Neşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve neşhedü enne seyyidenâ Muhammeden abduhu ve habibuhu ve resûluh. Emmâ ba'd feyâ ibâdallah اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ومن آياته أن خلق لكم من أنفسكم أزواجا لتسكنوا إليها صدق الله العظيم وإلى آخر آية محترم müminler, değerli kardeşler. Bugünkü hutbemiz İslam'da nikah barisinde olacaktır. Allah Teala vahidliği, tekliği özüne məxsus kılmış ve bütün məxluqatı cüt yaratmıştır. Aralarında da cazibe ve cezbetme kanunu koyarak maddi ve manevi kemalı birbirleriyle bütünleşmelerine bağlamıştır. Allah Teala şerefli olarak yarattığı insanın verdiği bu ülvi mertebenin muhafize edilmesi ve insan neslinin temiz ve mübarek şekilde devamı için aile hayatını zaruri kılmış ve nikahı emretmiştir. Adem evladı üns veya ünsiyet, yani ülfet ve dostluk kelimelerinden türemiş olan insan kelimesiyle adlandırılmıştır. Bu, onun başka varlıklarla ve hususiyle öz cinsinden olanlarla beraberliğe mühtaç olduğunu gösterir. Bu hakikatin bariz şekilde ortaya çıktığı yer de nikahdır, evliliktir. İslam aileye büyük, çok büyük ehemmiyet verir. Aile milli kuruluş içinde en küçük, lakin en esas idare edici birliktir. Elə buna görədir ki, insanlığa rəhbər olan bütün peyğəmbərlər evlənmiş və nikahı olmuşdur. Onların yolu ilə gedən böyük və mübarək şəxsiyyətlər də bu yolu izləmişlərdir. Onun üçün nikah peyğəmbərlərin yolu, Rasulullahın sünnəsi, nəslin baharı, kişi və qadının şərəf və ədəbi, namus və iffətin qalası, İnsan neslinin heyvanlardan fərqliliyi ve üstünlüğüdür. Buna göre de nikah aile kurmağın en mühüm şerti, yani aile yuvasının esas direğidir. Nikah bir kadın için kadınlık kabiliyetinin karşı cinse tabi edilerek kadının kadınlık vügar ve heysiyetinin ilahi kanunla muhafizesidir. Kişi üçünse nikah onu nefsin pis akıbetine düçar olmaktan kurtaran ve ona şerefli bir aile hayatı yaşadan ülvi bir mecradır. Ahlakın güzelliği, aile saadeti, cemiyetin rifahı ve terakkisi nikahla reallaşır, nikah sayesindedir. Milletler ailenin sağlamlık hesabına terakki ederler. Uca Rabbimiz Rum suresi 21. ayede buyurur ki, sizin için onlarla ünsiyet edesiniz diye öz cinsinizden zövceler xelq etmesi, aranızda dostluk, sevgi ve merhamet yaratması da onun kudret alametlerindendir. Hakikaten bunda, bu yaratılışta düşünen bir kavim için ibretler vardır. Ona göre de müminin təqvasından sonra en kıymetli varlığı şer'i yolla, nikahla aldığı salihe bir hanıma sahip olmasıdır. Salihe kadınlar saadet bahçesinin en kıymetli meyveleridir. Hz. Peygamberimiz sallallahu aleyhi ve sellem de bu barədə belə buyurur. Kadın dört şey için, malı, gözelliği, əsil nəcabəti və dindəki kamalına görə nikahlanır. Qadın dörd şey üçün, malı, gözəlliyi, əsil nəcabəti və dindəki kamalına görə nikahlanır. Siz dindar olanına üstünlük verin. Dindar olanı seçin ki,
əliniz xeyir görsün deyə buyurur. Qardaşlar, cəmiyyətin mədəni səviyyəyə qovuşması, yuvaların ilahi səadətlə dolması üçün ən vacib xüsusların başında xoşbəxt bir ailə mühiti gəlir. Ona görə, İslamda ailə qurularkən kişi və qadın bir-birlərinə Allah adına söz verirlər. İslamda ailə qurularkən kişi və qadın bir-birlərinə Allah adına söz verirlər. Bu söz onların yaradılış qayələri istiqamətində bir məhəbbəti reallaşdırmaq üçün niyyət və səyləridir. Bu niyyət və səyləri bəsləyəcək və qoruyacaq olanda şübhəsiz ki, ər-arvad arasında qarşılıqlı hörmət, etimad və səmimiyyətdir. Unutmamaq lazımdır ki, bir milləti yaşadan ən təməl ünsür din və əxlaqdır. Bu əxlaq normasını qorumaqda ən təsirli yol isə nikahdır. Cəmiyyət əxlaqını qoruyub saxlamaqda ən təsirli amil nikah olduğuna görə də Allah Rəsulü əleyhissalam onun çətinləşdirilməməsini istəməkdədir və belə buyurur, nikahın xeyirlisi əziyyətsiz, asan olanıdır. Bundan başqa bir ailə yuvası qurularkən diqqət olunması gərəkən xüsuslardan biri də belə mübarək bir evlilik və nikah mərasimində şəriətdən kənar bir sıra yanlış hərəkətlər və xoşa gəlməz adətlərlə, içki və s. kimi xoşa gəlməz adətlərlə qurulan bir məclis qəti şəkildə Allahın sevmədiyi bir məclisdir və nəticəsi də ancaq peşmanlıqdır. Ancaq uca Allahın qanunlarına, hökmlərinə bağlı və əxlaq qaydalarına uyğun nikah məclisləri mübarəkdir və duaların qəbul olunduğu məkanlardandır. Nikah bütün xüsusiyyətləri ilə insan yaradılışındakı yüksək keyfiyyət və xüsusiyyətləri qorumaq yönündə bizə əmr edilmiş ilahi bir qanundur. Dolayısıyla İslam'a görə nikah nəsil yetişdirmək, övlad tərbiyəsi, ailənin mühafizəsi, insanlıq ləyaqətinin qorunması baxımından möhtəşəm və vazkeçilməz bir ailə təməlidir. Allah-u Teala nikahı Muhammed ümməti üzərinə bərəkət səbəbi qılmış. Quran və sünnə işığında bir izdivacı evliliyi həyatın dünyadakı səadət cənnəti qılmışdır. Buna görə də kişinin cənnəti evidir buyurulmuşdur. Həqiqətən ilahi ölçülərlə qurulmuş bir yuva dünya şərtləri çərçivəsində sanki cənnət kimidir. Ona görə də İslam beləsi işə nikah kimi ülvi bir əhd-i peyman, qarşılıqlı söz vermək ilə başlayır. Yəni, hər iki tərəfin də Allahın huzurunda bir-birlərinə Allahın adına müəyyən sözlər vermələri şərt qoşur. Evlilikdə şahidlərin şərt qoşulması nikah əqdinin bütün cəmiyyət tərəfindən qəbul edilməsi üçündür. Bu üsulla bu iki tərəfin bir-birinə aid olduğu elan edilərək onlara gələcək hər hansı tələbin qarşısı alınmış olur. Buna görə sadəcə iki şahid kifayət etməyərək məclis qurularaq qonaqlar da bu nikah əqdinə şahidlik edirlər. Xülasə, evlilik İslamın üzərində çox həssas bir şəkildə durduğu maddi və mənəvi iki tərəfli ülvi bir müəssisədir. Bu səbəbdən həmin ülvi müəssisənin qurulması məsələsində son dərəcə ciddi və diqqətçil olmaq zəruridir. Əks halda izdivacı evlənməyi bəsit bir bərabərlikdən ibarət kimi zənn edilərək qurulan ailə yuvaları ərş-i əlanı titrədən yersiz boşanmalarla nəticələnir. Peyğəmbərimiz əleyhissalam buyurur ki, evlənin, boşanmayın, çünki boşanma səbəbi ilə ərş titrəyər. Əsasən də zövq və əyləncə üçün qadın boşamaq hesabı və əzabı böyük olan bir günah və zülüm, haqqın bağışlamayacağı qul haqqını yüklənib məhvə doğru qəflət dolu addımlarla getmək deməkdir. Dəyərli din qardaşlarım, son olaraq bir şeyi də unutmamaq lazımdır ki, bir yuvanı xoşbəxt və səadət içində davam etdirən yeganə qayda qarşılıqlı sevgi və hörmətdir.
bir yuvanı xoşbəxt və saadet şekilde davam etdirən yeganə qayda qarşılıqlı sevgi və hörmətdir. Ailə saadeti hər iki tərəfin qarşılıqlı haqlarına hörmət göstərmələrinə və bu hörməti məhəbbətlə qüvvətləndirmələrinə bağlıdır. Bütün bunlara görə də Peyğəmbərimizin ailə yuvası onun üstün şəxsiyyəti kimi hər yönüyle ən ideal və nümunəvi bir ailədir. Allah Teala'dan her birimize Peygamberimizin hayatından hisseler nasip edip evliliğimizin de onun evliliği kimi bereketli ve ideal olmasını, bize ve ailelerimize özüne kulluk ve itaat üzere razı olacağı bir tekva hayatı nasip edip hanelerimizi lütuf ve saadet cennete eylemesini niyaz ederim. Ela inne ahzenel kelam ve ablagan